Dağçıvanda Qurban bayramı qeyd edildi. Tanrının öz bendillərinə lütf və mərhəmmətin ifadəsi olan müqəddəs Qurban bayramı əsrlər boyu insanların həmrəyliyinə, mənəvi saflaşmasına xidmət edib. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin Qurban bayramı münasibəti ilə Azərbaycan xalqını ünvanladığı təbrikdə deildiyi kimi, insanlar arasında həmrəylik və qardaşlığın, humanizm və mərhəmmətin rəmzi olan Qurban bayramı İslam dininin əsas bayramlarından biridir bisa hamılar bayram ətir gündə uca yaradanın adına qurbanlarla Allaha yaxınlığın sevincini yaşayır xeyr ha hamılar uğrunda hər cür fədakarlığa hazır olduqlarını nümayiş etdirirlər 21-ci noyabrda Qurban bayramı Muxtar əsiluqamızda da qeyd edilib, məscidlərdə bayram namazı qılınıb. Naxçıvan şəhərindəki Sarvanlar, Cümə, Birqəmiş, Əkazın, Qarabəkir paşa məscidlərində qurban əti paylanılıb. Həmçinin Naxçıvan hərbi xospitalına, tibb taboruna, tənha və ailəsiz qalatlı ağallara, Muxtar əsiluqada təhsil alan əcnəbi tələbələrə, ağc yarxəstəlikləri və psixixəstəliklər dispanserlərində, yolucu xəstəliklər mərkəzinə müalicə olunanlara da qurban əti paylanılıb. Həmin gün Naxtəvan Muxtarəsuliyyət hüququca Ali Məclisin sədri ilə görüşdə əsasən Qurban bayramı münasibəti ilə Muxtarəsuliyyətin bütün bölgələrində sağlamlıq imkanları məhdud şəxslərə, ailə təminatı və xüsusi qayğıya ehtiyacı olan ailələrə, böyük vətən müharibəsi iştirakçılarına ümumi olaraq 1026 ailəyə də bayram hədiyyələri verilib.